Salam bağbanlar və bağ həvəskarları, hər birinizi salamlayıram. Bugün bağdayam, alça ağacımın böründəyəm. İstəyirəm buduyum. Və sizə bir sualım var. Sizin fikirlərinizi biraz tutmaq olmur, yəni tutuzlamaq olmur ki, sizə hansı mövzu maraqlıdır, yoxsa yox. Mən maraqlı hesab etdiyim mövzuları siz bəyənmirsiniz. Mən maraqsız hesab etdiyim videoları siz bəyənirsiniz. İndi alça ağacımdır. Dekabr ayıdır. Üzərindəki yarpaqlara baxın. Və sualım. Ağacları nə vaxt budamaq lazımdır? Yazda yoxsa payızda? Əslində mən cavabını bilirəm. Cavabını bilirəm və kamera arxası bu lazım işləri görəcəm. Ya budayacağım, ya budamayacağım. Ama bu videoda olan sizin rəylərinizi əsasən, mən sizə həmin o gördüyüm işleri göstereceğim ki, ağaçları nə vaxt budamaq lazımdır? Yazda, yoxsa payızda? Çöl soyuq olduğu için girdim içeri bu videonun ardını çekmek için. Deməli, sual neydi? Ağaçları nə vaxt budamaq lazımdır? Yazda, yoxsa payızda? Eğer sizə maraqlı olsa bu video, bu mövzu, mən bu videonu çekeceğim. Yazda ağaçları, hansı ağaçlar budanılır və necə budanılır və payızda hansı ağaçlar və necə budanılır. Üstəgəl, payız və yaz budanmasının üstünlükləri barədə, üstünlüklər və mənfi cəhətləri barədə sizə danışacağım. Amma yenə deyirəm, əgər bu mövzu sizə maraqlı olsa, maraqlı olmasını da necə müəyyənləşdirəcəm sizin baxış sayı və şərhlərinizə əsasən.